Elbette ki Azerbaycan Halk Cumhuriyeti hem gurur mənbəyimizdir. Her bir Azerbaycan vətəndaşı haqlı olarak fəxr edir ki, Müslüman aləmində ilk respublika məhz Azerbaycanda yarandı. Azerbaycan xalqı bunun təşəbbüskarı olub. Ve eyni zamanda bugün de biz tarihten de ibret götürmeliyiz. Ne için respublika 2 il yaşadı? 2 ildən de az. Ne için süqüt etdi? Ne için müstəqilliyi qoruya bilmədi? Bu suallardı. Ve biz düzgün nəticə çıxarmaq için tarihi bilməliyik. Burada heç bir mifologiyadan söhbət gedə bilməz. Hansısa hadiseleri şişirtmeyle biz özümüzü aldatmamalıyız. Ne için? Çünkü tekrarlanmasın o hadiseler. Ne için? Çünkü müstəqilimiz ebedi olsun. Azerbaycan Halk Cumhuriyeti Rus İmperiyasının dağılması neticesinde yaranmıştır. Ancak cəmi 2 ilə yakın yaşadı. Çok önemli adımlar atılmıştır. Müstəqillik təsis edildi, dövlət atributları təsis edildi, milli ordu yaradıldı, Bakı Dövlət Universiteti yaradıldı, mütərəqqi qanunlar qəbul edildi. Amma eyni zamanda biz bilməliyik ki, o müstəqillik şərti xarakter daşıyırdı. Bakıda söz sahibi xarici generallar idi və Azərbaycan Xalq Cumhuriyyəti öz addımlarını hətta dövlət atributları ilə bağlı öz planlarını gəlir onlarla razılaşdıraydı. Respublika Azərbaycan ərazisinə tam nəzarət etmirdi və əlbəttə ki, heç vaxt biz unutmamalıyıq ki, Azərbaycan Xalq Cumhuriyyətinin ilk qərarlarından biri İrəvanı, bizim qədim şəhərimizi Ermənistana vermək idi. Bunu heç cür əsaslandırmaq olmaz. Və bunu heç vaxt bağışlamaq olmaz. Ona görə biz bilməliyik bu həqiqətləri və gənc nəsil də bilməlidir. Biz tarixi olduğu kimi yazmalıyıq və bilməliyik. Həqiqəti bilməliyik ki, bu təkrarlanmasın. 2 il yaşadı cəmi Xalq Cumhuriyyəti. Ondan sonra qoruya bilmədilər. Azərbaycanın başında duranların bir çoxları ölkəni tərk etdi. Müstəqillik əldən getdi. Bilirsiniz, gözəl şuarlar demək olar. Amma bu şuarların arxasında gərək iradə olsun, güc olsun, əməl olsun. 1920-ci ildə endirilən bizim 3 rəngli bayrağımızı yenidən 70 il sonra Heydər Əliyev Naxçıvanda qaldı. Gücün varsa bayraq da həmişə yüksəklərdə olacaqdır. O vaxt Naxçıvan Ali Sovetinin sessiyasında Azərbaycan Xalq Cumhuriyyətinin rəsmi dövlət bayrağı rəsmi bayraq kimi qəbul edildi və vəsatət qaldırıldı Azərbaycan Ali Soveti qarşısında ki, onlar da eyni addımı atsınlar. Eləmədilər. Çünki qorxurdular. O Ali Sovet İttifaqı dağılmamışdı. Qorxurdular ki, Moskvadan bunları tənbih edəcəklər. Ona görə bu tarix, bu tarixi gün həmişə həm qürur mənbəyimiz olmalıdır, həm də biz həmişə yadda saxlamalıyıq ki, biz müstəqilliyi əbədi dönməz etməliyik. Bunu da kim etməlidir? Biz. Azərbaycan xalqı, Azərbaycan hakimiyyəti. Ona görə ölkəmizin gücləndirilməsi, bizim mövqelərimizin möhkəmləndirilməsi, ölkəmizdə aparılan islahatlar, iqtisadi, sosial sahədə, milli dəyərlərlə bağlı olan bizim tədbirlərimiz, gənclərin milli ruhda tərbiyə olunması bu məqsədi güdür. Heç vaxt bundan sonra Azərbaycan müstəmləkə olmasın, həmişə qürurlu, həmişə möhkəm ayaqda dayanan, müstəqil dövlət olsun və xalqımız həmişə azad olsun.